İntensiv yağıntılar səbəbindən Gəncə şəhərindəki parkın ərazisində yaradılmış Süni göldə suyun səviyyəsinin yenidən artması nəticəsində ətraf ərazilər üçün yaranmış təhlükə ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən zəruri təhlükəsizlik tədbirlərinin görülməsinə başlanılıb. Hazırda yaranmış təhlükənin aradan qaldırılması istiqamətində FOHEY-nin Gəncə Regional Mərkəzi Xüsusi Riskli Xilasetmə Xidməti və Mülki Müdafiə Qoşunlarının qüvvələri tərəfindən göldə suyun səviyyəsinin azaldılması, digər təhlükəsizlik tədbirlərinin həyata keçirilməsi fasiləsiz olaraq təmin edilir.